Hamı o sözü dedi ki, Zaur müəllim sizi çox incidəcək, amma xeyr, niyə ki, mən elə gəlir, elə deyil. Risk. Xeyr duası var da, əlbəttə ki, risksiz heç nə olmaz. Təzə başlamışsınız çoxdan. Əslində Zaur bəy, mən çox-çox öncələrdən oxudum. Sonra... Ara verdiniz. Bəli, ara verdim. İngiltərədə yaşayırdım. Bəli, İngiltərədə yaşayırdım. 10-15 gün olar ki, gəlmişəm Azərbaycana. Doğrudan. Bəli, orada kolleci oxudum, bitirdim. Və Azərbaycana gəldim. Qız, bir dənə məktub yaz, biz də gedək orada. Qurbandır, gedə bilərik. Orada... Məktuba ehtiyac yoxdur, belə bilet alıb gedə bilərik. Hə? Bəli, problem. Necə ürək açıq qızdır, amma sevgi var da, Zaur Kamala bir aparıcı kimi. Əlbəttə ki. Övladınız var? Bəli, bəli, neçə? Övladım var. Maşallah. Çox sağ olun, Allah hər birinizin. Neçə yaşlarında? 16 oğlumun yaşıdır. Nə danışırsan? Bəli, 14-15-in içində qızımdır. Ne işlə məşğulsun orada? İngiltərədə. Mən Beauty-nə oxuyurdum. Timsarç Kolejində oxumuşam, bitirmişəm. İngiltərədə deyin ki, axşam görəm bilirsiniz. Deyin, axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Keyfiniz necədir? Laf o qədər. Heyecanlıyam axı mən. Keyfiniz necədir? Yaxşı, deyin ki, axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Bizə baxın. Hi everyone, ora baxıb deyəcəm. Aha. Hi everyone, thank you so much for looking today this program. And we're so happy. Qız İngilizlə ailə qurmuşsan yoxsa? Bəli, bəli, həyat yoldaşım İngiltərə vətəndaşdır. Yəni bir... Bir yerdə yaşayırıq, bəli. Yox, elə demirəm, bir yerdə oxuyurdunuz, işləyirdiniz, yoxsa necə olur? Yox, yox. Adı nədir? Adı gündə tanış olmuşuq, James. James? Neçə yaşı var? 36, ya bong deyil, sadəcə James. Sən cəmatın sakit ol, qız. Elə şəhə? Yox, mən. O, bəzi efirlərdə qırğın olur, ha, o olmaz. Hanımın ızlı təbrik edirəm. Gəl, kişiyə zəng salaq, qoy zəng, təbrik edəsə sizə. Vay, vay. Adı nə idi? James. Telefonunu verin xanımın, James əfəndimizə. Ay Allah, mən də. James bəyə zəng salacaq. Yez, niyə zəng salaq? Azərbaycanca nə danışa bilir? Azərbaycanca yox, o heç deməyin nə danışa bilir. Heç nə bilmir? Yox, deməyin, mən də deməyin nə danışa bilir. Ay xanım, 16 yaş, neçə ildir, 16 yaşınıza? Yox, onu demirəm. Yaxın tutun bir qalın. İngiliz dilində, üzr istəyirəm. Azərbaycan dilində soruşmayın da nə deyəcək, ancaq axmaq danışacaq ehtiyac yoxdur, yəni heç deməyin. Siz öyrət, kim öyrədir onu? Məlliməsi. Məlliməsi. Bəli. Uşaqlarınızın adları nədir? Nuran, Nuray, Şəlalə. Nəcə bu xarici ad qoymadınız? Yox, elə öz Azərbaycan adlarımız daha gözəldir. Uşaqlar James'in uşaqlarıdır. Bəli, bəli. 16 il. Bəli. Aferin sizə. Çox sağ olun. Buradan mən James bəyə də təşəkkür bildirmək istəyirəm ki, doğrudan da xanımına dəstəkdir. Amma mən yox. Ən böyük dəstəkçim elə mənim yoldaşım. Zəng eləyək də. Yox, eləməyək. Yox, onda nəsə, onda başqa məsələlər ağlımdan keçirərəm. Yox, niyə problem yoxdur, zəng eləyə bilərəm. Ay, sağ, elə deyir, elə deyir, tamaşaçılar da qoyuş eləyək. Hansı bölgədən siz? Naxçıvan. Ba. Tarı Naxçıvan. Naxçıvanlar məni çox istəyir. O, mən getdim Naxçıvana. Balacadan böyüyə qədər nənələr üzüm mən öftü, gedək Zaur, qəşəng sənə, o şey var idi. Qovurma, ha. Qovurma, yaxşı, qovurma. Gələndə bir vedrə qovurma gətirəydin də. Onu qiyayda yiyirlər. Onu eləmirlər də. Naxçıvandan Bakıya qovurmağın gəlməyi bir adı yoxdur. Siz gəlirsiniz Naxçıvana. Biz orada sizi qovurmanı, Naxçıvanın havasını pişiririk. Orada inşallah müşə edirik. James Bənddə. Ay qız, sən sakit ol. Bu sənə sataşır nəsə? Yox, Allah. Mən Şəbnəm xanımı çoxdan tanıyıram. Tanıyırsınız? Bəli, Şəbnəm xanımı çoxdan tanıyıram. Vallahi mən heç kimdən işim yoxdur. Sadəcə olaraq zarafat edirəm. Subaysan, sən ailəlisən. Mən subayam. Bax, bu yaşa qədər ona görə. Bax, ona buna... Neynirəm, istəmirəm. Niyə? Əyləşmək yoxsa qalmayın. Çox sağ olun. Amma deyinə, öyrətdiklərini deyər birdən orada. Yox, yox, yox. Onu deməsin efirdə. Ay, Könül xanım, kimi xoşlayırsınız? Nəsə, biraz onun qığılcımı var sizdə. Boynunuzu almasanız da boynunuza qoyacam. Kimin? Hansısa bir müğənninin biraz çalarlığı var. Zəng elədə, danışa-danışa. Sual verdi, sağca. Hə, yaxşı, deyin. Kimi bəyəndirsiniz, xoşlayırsınız? Mən... Mikrofonla danışın. Mikrofon, telefon... Qız hələ həyəcanlıdır. Həyəcanlıyam, mən. Hansı sənətkarlarımızı sevirəm? İfaçılarımızı. İfaçılarımız da olsa. Sənətkar olmasın, amma təbii. Röya Ayxan. Aha. O xanımın... Röya xanım da oradan da gözəl ifaçı. O xanımın xəstəsiyəm. O xanımın o qədər sevirəm Röya xanımı. Onun bütün mahnılarını sevirəm. Sonra? Özünü, şəxsiyyətini. Sonra? Sonra Azərbaycan müğənnilərindən, belə deyək də... Damlanı xoşlayırsam? Damlanı, bəli, Damla xanımın səsini sevirəm. Bax, bir beləcə nəsə var idi, vururdu məni.
Hə, onu Damla xanımın da səsini sevirəm. Bir də ümumiyyətlə Könül xanımın səsini eşitdim. Yəni çox güclü səsi var. Çox, qəşəngdir. Təmiri çox gözəldir. Amma damladan nəsə biraz xırıltı səsi var. Xırıltı, biraz amma həqiqətən bənzətmirəm, demirəm. Amma xoş Damla diyorsunuz, xanımın səsini də çox sevirəm. Özünü də çox ona sevirəm. Ona görə olub. Olar. Zəng eləyəcəyəm bəyə. Başqa sual var. Heç nə verəcəm. Hələ veriliş təzə başlayıb. James Bey'e zeng çalak. Ayza Bey. Zaret kamı yoktu. Kutaray Hanım, beni... Behane getiririm. Behane getirme. He. Dinan aşkım dinan. Bugün benim ad günümdü. Tebrik edin. Efirde bakırlar. Aha. Hello. Doğrudan var imiş James. James, sorry. It's TV program. Hello. How are you? Ne deyir? Deyir yaxşıyam. Sual verirsiniz. Deyir yaxşıyam. James, this program. Yeah. Yeah. Hello. James Bey, keyfiniz necədir? Ben... Just say, kardeş. Gel görüm bura gel. Buraya. Kardeş. Gel görüm. Ay kardeş, efirdəsiz. Keyfiniz... James. Yeah. Necəsən? Yaxşıyam. Ne deyir bu? Deyir yaxşıyam. Yaxşıyam deyim. Yeah, I don't know his name. Denen yaxşıyam. Whatever. Denen... James, can you speak in Azeri, say salam necəsiz? Please. Yeah, Denen salam necəsiz. Adı günüm deyim. And Mayna can you say happy birthday to me? Thank you. Uşaqlar çağırın. Uşaqlar yox, evdə deyil. Yoldaşım az İngiltərədədir. Uşaqlar Azərbaycanda da evdədirlər. Deyir, mənə çox istəyirsən, elə deyir. Bak, elə. Deyir. Do you love me? Yeah. Yeah. Mən də səni sevirəm. Qız, belə sevgi arzu oluyor. Ona baxın, hədir. Əyləşin, əyləşin, əyləşin. Yordum sizi biraz. İmtihan idi bu, Zaur Kemal'ın imtihanı.